Xızıya gəlməkdə əsas məqsədim Bakıya yaxın olmağı deyil, Mikayıl Müşfiqə ruhən olan yaxınlığımdır. Salam əziz səyahətsevərlər, mən Tərxan Tərlanzadə, bugün sizlərə YouTube kanalımın ilk vlogunu təqdim edirəm. Qısa olaraq sizə özüm və kanalımız haqqında məlumat vermək istərdim. Bu gördüyünüz karavanı, yəni evimi çiynimə alıb səyahətə çıxan səyahətçiyəm və bu səyahətləri təşkil edən Kemper Azərbaycan markasının qurucusu və rəhbəriyəm. Kanalı yaratmaqda əsas məqsədimiz Azərbaycanın gözəl görüşələrini karavanla kəşf etmək və bu tipli səyahətlərin, ümumiyyətlə karavanda həyat tərzinin gözəlliklərini sizinlə bölüşməkdir. Və mən düşünürəm ki, xoşbəxtlik yolun sonunda deyil, məsələ getdiyimiz yolun üstündədir və bu yolda addımlayarkən istərdim ki, sizin də ayaq izlərinizlə rastlaşım. Bunun üçün videonu bəyənib kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Bugünkü ilk səyahətim Bakıdan 100-110 km məsafədə yerləşən Azərbaycanın ən gözəl görüşələrindən biri olan Mikayıl Müşfiq diyarı Xızıyadır. İlk öncə karavanı hərəkətə hazır vəziyyətə gətirmək üçün onun dayaqlarını yerdən bu cür ayırırıq. Və bir məsələni də nəzərinizə çatdırmaq istərdim ki, karavanı idarə edə bilmək üçün mütləq şəkildə sürücülük vəsiqənizdə Y kateqoriyası olmalıdır. Xanlı planımız nədir? Qardaş, hara gedirik birincisi? Birinci gedirik, Xızıya gəlmişiksə, ilk öncə mükəmmüş bir müzeyinə gedəcəyik oraya. Maraqlı olaraq. Birinci müzeyinə baş çəkək, orada bələdçi de. Dağlara bax, dağlara bax. Evet, Mars'da sadəyik. Super. Ondan sonra qalxacaq şeyə, alt ağac milli parkına. Aha. Flora planlası. Kebab da çəkəli orada. Şərait yaradıblar bizə. Görək də, deyiblər. Dəvət ediblər, gedək baxaq. Gedək. Necə yerdir? Tam izləyək, izləyək. Əgər yolunuz Xızı rayonu istiqamətində düşərsə, mütləq şəkildə yol üstü Mikayıl Müşfiqin xatirəsini anıb onun ev müzeyinə baş çəkməlisiniz. Hər bizi saranlaşıram. Yerləşdiyimiz məkan Mikayıl Müşfiqin xatirə muzeyidir. 1988-ci ildə şair Mikayıl Müşfiqin belə deyək, vaxtıkən doğulduğu Sayadlar kəndinin ərazisində inşa olunmuş bir muzeydir. Bildiyiniz kimi Mikayıl Müşfiq gənc yaşlarında repressiya qurbanı olmuş şairlərimizdən biridir. Bəli, cəm 29 yaşı var idi Mikayıl Müşfiqin bəli güllələndiyi vaxtı. Bakı şəhərində Nargin alasında güllələnmişdi Mikayıl Müşfiq. Hətta məzarı da yoxdur. O, belə deyə, o dövrdə Nargində güllələnib, cəsədi onun Xəzər dənizinə atılmışdı. Və 88-ci ildə Mikayıl Müşfiq sevərlər onun 80 illik yubileyində qərara gəldilər ki, Sayadlar kəndinin ərazisində Əbdülqədir İsmailzadənin dəyirman yerində uzun bir Müşfiq ozanı yaranmışsın. Həm Müşfiqin yanında qal, gülən sənə qurban, istəsən bu canımı al, gülən sənə qurban. Həm Müşfiqin yanında qal, gülən sənə qurban, istəsən bu canımı al, gülən sənə qurban. Və
Və daha sonra üst tutduq Altıağac Milli Parkına. Böyük Qafqazın ətəklərində yerləşən bu milli parkın ərazisi 11.035 hektara bərabərdir. Zəngin flora və faunaya malik bu milli parkda 8 marşrut xətti mövcuddur. Və həmçinin onda qeyd edeyim ki, ərazidə xüsusi reabilitasiya klinikası da mövcuddur. Hansı ki, bu klinika vəhşi təbiətin bərpası üçün əvəzsiz rol oynayır. Təəssüf ki, klinikaya girməyə icazəmiz olmasa da, parkın əməkdaşları Xələc Qızılqazma marşrutu ərzində bizə yol yoldaşlığı etdilər. Altıağac Milli Parkına xoş gəlmişsiniz. Çox sağ olun. Altıağac Milli Parkında qısaca bir məlumat verim. Qısa marşrutlar haqqında bizə. Ən mənzərəlisi hansıdır ən yaxşı? Ən mənzərəlisi Baxşılı, Bəyətmək Baxşılı marşrutu. Daha sonra Xələc Qızılqazma Xələc. Bizə Qızılqazma istəyirəm. Evet. Çox sağ olun, sağ olun. Sağ olun. Sonunda deyil, gedəcəyimiz yolun üstündədir demişdim. Sadəcə bu xoşbəxtliyi yaşaya bilmək üçün yol yoldaşını doğru seçməlisən. Çünki yol yoldaşını doğru seçə bilməyənlər sonda yol yorğun olur. Yox əgər yola tək çıxırsansa, onda yolunu düz seçməlisən. Yoxsa yoldaşın çox olur. Əziz dostlar, gəldik, çatdıq Xızının Qızılqazma kənd yoluna. Gördüyünüz bu möhtəşəm mənzərədə öz karavanımızı quraşdırıb, yeməyimizi yiyəcəyik, səyahət boyu yaşadığımız maraqlı məqamlar haqqında danışacaq və siz də öz növbənizdə rəylərdə bildirə bilərsiniz, karavanı harada görmək istəyirsiniz və bizi harada qarşılaya bilərsiniz. Kommentlərdə qeyd edeyim, biz də evimizi çiğnimizə alıb dediyiniz yerə gələk. İzləməyə davam edin. Gedək nəzərin yanı. Gedək nəzərin yanı. Nəzərin necə gedir işlər? Əla, mən burada steak hazırlayıram. Tavada pişirəcəm. Tavamız qızıb. Əla. Steak üçün sadəcə duz istiyod. Biraz da zeytun yağı. Gözünü keçin. Deməli dostlar, gördüyünüz bu Gelfoy-lə istənilən təbiət şəraitində asanlıqla olacaq qalaya bilərsiniz. Gəl buranı göstər. Bax, məsələn, kömürü düzəndən sonra heç ocağa ehtiyac yoxdur. Boşluqdakı aralara tökülür. Daha sonra zajqal kanan verəm. Su artıq alışır. Gördünüz. Artıq kömür yavaş-yavaş hazır olur. Bax, ortadakı boş nöqtələr var. Kartoflar da bu belənçiklə xüsusi qablar var. Onu da hazırlayırsan. Supermarketlərdə, kempinq üçün ləvazimat olan yerlərin hamısında var. Rahat istədiyin kimi çevirirsən pişəndən sonra yerləşdirdiyi kartoşkamız. Acı deyil mi? Şükür. Acı xoşdan mısın? Şükür. Acı biber xoşdan. Belə acı xoşdan. Yol çox gözəldir, asfalt yaxşıdır, yəni ki, kim istəyir Altıağac Milli Parkına gəlməyə, yəni ki, maşınla
любой, yani hər bir sedanla da belə gəlmək olar. Yəni ki, həqiqətən. Məcbur deyil ki, cip olsun. Yollar çox yaxşıdır. Plus da marşrutları çoxdur. 8 dənə marşrut var. 8 dənə marşrut var. Qızıl Qazma kəndi məncə əvvəldir. Çox gözəl mənzərələri var. Biz axırda döndük Qızıl Qazmaya. Buradan bütün Xızı şəhəri görsənir yuxarıdan. Super bir mənzərədir. Piknik eləməyə yerlər var. Hətta biz özümüz də eləmişik gördüyünüz kimi. Bələdçilər çox profesional. Xüsusi geyim nəzadına gördünüz, xüsusi geyim nəzadları. Adamlardır, bəli. İzah elədilər, bizə yolu göstərdilər, bələdçi oldular, sağ olsunlar. Sonra nə deyə bilərik? Mən əsas məsələyə toxunmaq istəyirəm. Gördüyünüz bu çay içdiyimiz yer karavanın içidir. Biz indi... Çöldə minus 40-dır. Çöl dolmuş soyuqdan biz istə oturmuşuq, peçimiz deyişdiyir. Peçimiz deyişdiyir. Asıl bir like. Ayda 354-sünə maşallah. Yəni dəyə, karavanla çıxıb haradasa istirahət eləməyə, haransa gəzməyə həqiqətən dəyə. Yəni bu çox gözəl, mənim həyatımda birinci dəfə idi belə bir karavan səyahəti. Mən çox razıyam, çox istirahət elədim. Yəni, hamıya məsləhət görürəm. Mütləq, mütləq həyatınızda bir dəfə də olsa bu karavanın dadına baxın. Öz evinizi özünüzlə aparın. Bəli, çiğninizi alın, aparın. Nəzərdən mənim üçün. Belə, sağollaşaq mı? Şun, sağ olun. Görüşərik. Ən uzun səyahətlər belə tək bir addımla başlar və biz də uzun bir səyahət üçün ilk addımlarımızı atdıq. Yenidən görüşmək ümidi ilə.